günorta saatlarında bir grup genç əskərlərimizə dəstək üçün maraqlı bir aksiya keçirib. Əsasən könüllülərdən ibarət olan aksiya iştirakçıları səngərdə mövqeylərimizin möhkəmlənməsində vacib olan avtomobil şinləri toplayıblar. Qısa müddət ərzində iki qoşqulu yük avtomobilini tam dolduraraq cəbhə istiqamətində yola salıblar. Aksiyadan olan görüntüləri sizlərə təqdim edirik. Gelmedi sana. Hani atlar için teker tedarik edirik. İstehkam için sen gelsin. Gönder inşallah sen gene. İnşallah akşam yükleyip cephe bölgesine yola salacağız. Eskerlerimize en azından beni dayanalım. Xəbər gəlib ki, cərfə bölgəsində kömək lazımdır. Biz də səs vermişik, səslərinə gəlmişik ki, biz də yardım əlimizin uzadaq da, bizə də köməkimiz bundan keçsin. Qiymətsiz, təmənnasız, köməklik kimi. Biz də öz köməkliyimizi belə göstəririk. Yəni, əlimizdən gələn budur.